Eurovision 2011'in galibi Eldar Gassimov. Kameramızın karşısına dəri gödəkçədə çıxır və geyimiylə diqqət çəkir. Come to me. Come to me tonight. Yaman xoşbəxt görünür. Görəsən nə məsələdir? Nəhayət ki, şəxs həyatından söz açır. Amma açıqlama gözlədiyimizin əksinə olur. Mən azadəm və mən özümü çox yaxşı hiss edirəm. Dünyanı vecimə bugün azadəm. İki qanadəm. Bəs məhəbbət? İşləri körləyən eşqdir. Elət. Eşq barəsində o qədər danışırlar ki, ucu bucağı yox. O keçmiş həyatı ilə, sevgilisi ilə sağollaşdı. Onun varlığı ilə yoxluğunu sənə çox mənası olmadı. İndi yox. İndi artıq yox. Eldar, deyəsən azadlığını heç kimlə paylaşmaq fikrində deyil. Heç bir problemim yoxdur. Sadəcə öz həyatımı yaşamaq istəyirəm. Azad olduğunu həm deyir, mən azadəm, həm oxuyur. Məşhur oxuyub da, üstəlik klip də çəkdirib. Eldar Qasımovun klipi, yeni I'm Free klipi ATV Magazində. Eldarın da bu klipi Nigarınki kimi Ukraynada çəkilib. Rejissor Ukraynanın rejissorudur. Deniz Gamzinovdur. Görəsən ritmik musiqi altında rəqs edən müğənninin başı nələr çəkib? Demə bu gördüyümüz rəqslər Eldara baha başa gəlib. Məşqdə bir neçə gün çəkilişdən bir neçə gün əvvəl ayağım burxuldu. Və çəkilişlərdə artıq burxulmuş ayağından çıxmışam. Klipdəki sarışın gözəlçə də diqqətimizdən yayınmır. Yaman səmimi görüntülər dəyir gözümüzə. Çox xoşuma gəlir bu xanım. O aktrisadır. O Kiyevdə yaşayır. Olmaya, torbada pişik var. Saat 1 çəkiliş meydançasında olmuşduq, ona görə də adı heç yadımda da deyil. Eldar daş atıb başını tutur ki, xanımın heç adını da bilmir. Yox, mən inanıram ki, birinci baxışdan sevgi var, amma bu o an deyildi. Xanım hətta bəzi kadrlarda Nigarda xatırlatdı. Reaksiyası sizi şoka salmasa yaxşıdır. Mənim Nigarıma. Bəlkə də oxşadı. Mən heç nə deməyəcəm bu barədə. Belə görünür ki, bu ifadə söz söhbətə səbəb olacaq. Mənim Nigarıma. Nigar demişkən ifaçını Eldarın ətrafında görə bilmədik. Nigar öz evindədir, Londonda. Öz uşaqları ilə. Çünki uşaqlar məktəbə getməlidirlər. Biz sıra gün zəngləşmişdik Nigarla, mənə uğurlar arzuladı. Amma cütlük tezliklə yepyeni layihə ilə qarşımıza çıxacaq. Nigarla da çoxlu proyektlər var, amma bu bir sirdir.